55 manata bugünkü gündə çox bahadır birinci sinif uşaq üçün. Çanta çox bahadır. Birinci sinif uşaq. Çox da maraqlanmış kitab ötürlə lazımətləri. Onlarla yox, ancaq bir dənə bilirəm ki, bu çox bahadır uşaqlar üçün, məsələn, almağa çox bahadır. Keyfiyyəti ola bilər, çünki yaxşı olsun, uzad olsun, ancaq bahadır. Birinci sinif üçün çox bahadır, bugünkü gündə. Bugünkü gündə cəmatını da geri nəzərə almaq lazımdır ki, məsələn, cəmatda hamıda pul yoxdur bunu almağa, hamı istəyir alsın, düzdürmü? Ancaq qaldı ki, ala... Bura yarmarka deyilər, burada qiymətlər ucuzdur. Geri ucuz olmalıdır. Mağazalarla maraqlanmışsınız qiymətlərin fərqini. Mağazada da həmin şeydir də qədər, ona görə. Eyni şeydir, ona görə çox bahadır, biraz məvə üçün, almaq üçün mən, məsələn, gücümüz çatmır. Məhsullar qiymətlər maraqlandınız, qiymətlər necədir, keyfiyyət necədir məhsullarla? Deməli, gəlmişdim uşağım üçün, evladım üçün birinci sinifə gedəndə nəsə bir şey valideynəm, mən də bir şey alım, məktəb ləvazimatları, kərgüzarı, ya sumka zad belə filan, bu il birinci sinifə gedir uşaq. Yəni, belə bir qərara gəldim ki, həqiqətən də, yəni kreditə götürdük, borç xərcləri aldıq, gördük ki, yəni alınmır. Bu il birinci sinifə gedən uşağı sırf saxlayıram, mən gələn alıb göndərəcəm. Çünki səbəb? Qiymətlər vahat. Bugünkü bizim büdcəmizdən o türklərin bir sözü var ki, evdəki hesab çarşıdakı hesaba uymadı. Yəni düzgün gəlmədi. Mən evdə hesabladığımdan ki, paltarı bu qiymət alaram, sumkanı bu qiymət alaram, mən nəyim bu qədər, gördüm ki, alınmır. Yəni məcbur ki, göndərməyək, kələni göndərək. Keyfiyyət heç nə, sıfır. Çünki belə sıfır ki, bütün hansı ki bu 3 ay dövründə televiziyada, bir də həmişə danışırlar ki, kanserojen maddələr olanda, yəni kanser xəstəliyi, rak xəstəliyi yaradan maddələr, o maddələrini, mən bilmirəm kimyəvi adlarını. Məsələn, onları belə deyək, o olan maddələrdən istifadə etmirdilər. Bugünkü günü dövlətin yaratdığı yarmarka hamısını həmin maddələrdən. Yəni göz qabağında, yəni nəzarətsiz belə deyək də, yəni, orada olsa təbii ki, satılmaz. Yəni nəzarət olsa. Yarmarkadan alış-veriş etdik, qiymətlərinə razıyam. Cibinizə uyğundur. Uyğundur. Bəs keyfiyyəti? Keyfiyyət, puluna görə də keyfiyyəti var. Qiymətinə görə keyfiyyətidir. Neçə aldınız çantanı? Çantanı 4 manata. Sadə əl çantasıdır. Məktəbli üçün? Bəli də dəftər kitab yığmağa, məktəb aparmağa yox, sadəcə dəftərə yığıb hazırlığa getməyə. Valla, yarmarkada olduq, qiymətlərə də baxdıq. Hər yerdə olan qiymətlərdə belə bir fərq görmürük. Yenisi qaniyyətdə yoxsa yox, cibinizə uyğundur qiymətlər. Belə də. Bəs məhsulların keyfiyyəti necə? Keyfiyyətin işlədəndən sonra bilirsən, keyfiyyətini elə bilmək olmaz. Arasında oldum, qiymətlərə və keyfiyyətlə maraqlandı. Vəziyyət necədir? Keyfiyyətləri yaxşıdır, amma yəni ki, necə deyim, elə bir keyfiyyətə qiyməti çox artıqdır da. Elə bir keyfiyyətlə görə qiyməti biraz aşağı ola bilərdi, daha uyğun ola bilərdi. Amma artıq da, yəni, qanələnir. Məsələn, sularla maraqlandınız qiyməti? Mən əsasən sumka ilə maraqladım. Çanta ilə bəli. Dəftər maraqlanmadım, yox. Məktəblisiniz? Məktəbliyəm bəli. 10-cu.